Assalomu alaykum, qonimizga hurmatli obunachilar va aziz yurtdoshlar, bugungi ko'chmas mulkimiz Sputnikda aziz yurtdoshlar, narkologiya yonida, Kabanizda, hamdulillah, xonaning orqa tarafında ruhiy kasallar shifoxonasini 2 qavatli 210 kvadrat metrda joylashgan podkrush holatdagi hovuz bilan birgalikda ko'rib tanishib o'tamiz. Hovuzimiz garajdan ega, yana ko'rib turgan sef fasadlar ham traditillar qilingan, balkon ham ega. Balkondan balastinalar qilingan, mana shipprintlari plastik ham bo'lgan aziz yurtdoshlar, sokollari kafellar bo'lgan, eldralining chiroyli qilib seshkalar qilingan, supinkalar qilganlarning kirishdan darvozalari garajda damir darvozalardan. Bismillahirrohmanirrohim deb boshlaymiz. Garajimizdan joyimiz 16 metr solingan aziz yurtdoshlar, bog'i 12 metr qolgan, общий 210 kvadrat metr. 3 mashin orqangiz qoladi shu garajimizdan. Yenidan munina 33-40 razmerlar bor aziz yurtdoshlar. Uzinasi devorlar olib tashlangan bilan ichi 15 metrlar bor, 15-20 hurmatli do'stlar. Devorlarning suvoq holatida potoloqlarimiz plastik bilan qoplangan, galogellar ham qo'yilgan, chap tarafimizda esa profil registrlar hurmatli do'stlar. Bedaning atap liniyasi demir kotellar qo'yilgan. Atap liniyasi uyni qizdirish uchun, qishda isitish uchun. Bog'imiz ham 12 metr. Zelenniy zonasi kurug'i sesh shaklsangiz aziz yurtdoshlar. Ajoyib bog' bo'ladi joyimiz ham. Men gap bo'lishi mumkin emas, bu yerga bola sinalar qo'yilgan. Bir yerlarga suv qurib, trekking qilib olsa ajoyib joy. Bog' ochqada ishlar ham, plastik ramalardan hurmatlamoqchi bo'lib. Endi ichki qism bilan ochib o'tamiz. Oyoqlarimiz sesh shaklangan. Podushkalar yo'n tutib, pindemetlar ham baland etib qo'yilgan shollarcha. Yurtdoshlar. Nasozlar ham qo'yilgan ekan suv. Ruhiy kasallar shifoxonasi Kabanizdan orqa tarafi. Masalan, narkologiya ham yaqin yerda joylashgan. 2 qavatli hovli joy, tayyor to'g'ri kelib yashaydigan. Stupinka ham qilingan, sokollari kafe bo'lgan. Kirish eshiklarimiz ham zamir eshiklardan yana ajoyib hillarimdan. Bu yerda siz shishkin mestasi. Hozir ilik ekan yurtdoshlar. Shishlar qo'yilgan hurmatli do'stlar. Shishim bor ekan. Girganda bu yerda yana dolonimiz. Dolonimiz uzunligi 12 metr. Endi 3,5 metrlar bor aziz yurtdoshlar. 3,5 12 metr razmida bu yerda o'ng tarafimizda rakonyalar qo'yilgan kafellarning chiroyli aynalardan devorlar polni obvoy. Akfrodatlar bor ikki yerda. Dolonimiz katta bo'lgani uchun ikki yerda qo'rg'alarni ko'paytirib qo'ydilarining. Buni baland polgonga toza gilamlar to'shalgan. Tezor turadigan yerning dekorativni qilib ajoyib qilib ishlab qilganlar. O'rtada dekorativni panel, yonboshidaning indeflar bilan qoplanib, oltin palosalar yurtilgan, oltin svet palosalar. Birimiz zal qismi, yurtdoshlar 330 670 razmerda devorlar obvoy, potoloqlar o'rtalarida joylashgan. Kaniza qisilgan, bayonimizning ramkani ichi boshqacha, moyshi obvoylardan qilganlar. Aynalar plastik romlarmi, akfrodatlar bor. Ayaqtiklar yog'och poli aziz yurtdoshlar. Yog'och pol qilingan ishlar ham ajoyib hillarni, mana ishlar ham o'rnatilgan. Suv, svet, gazdan muammosi yo'q aziz yurtdoshlar. Hech nima. Bog'cha, maktablar ham yo'q. Lyustralar ham osilgan. Lyustralarni taqib bermiz. Keng dalon 12 metr aziz yurtdoshlar, endi 3,5 metrlik piyondaning lestinsamiz ikkinchi darajadan yog'och lestinsalardan. Obvoylar ham ajoyib bundan qilqilaydi. Dekorativni panel, razvedka, antenna joylar, televizor uchun yani oltin svet. Palosalar tasalgan. Yonimiz spalni. 3,5 razmerda tushgan. Devorlar obvoy, aynalar plastik romlardan, oshxonaga qaragan akfrodatlari bor. Yotgan sin kanizlar ham o'rnatilgan aziz yurtdoshlar. Yonda esa sanuzel, ya'ni yumush xona hojatxonasi. Ya'ni bu ham tayyor. Oyoq tiklari kafel, devorlarda potolok kafel, potoloklar plastik, galogellar bor aziz yurtdoshlar. Birimiz ya katta vannalardan, vannalardan demak, kafel qilganlar. Unitazlar ham ajoyib sifatlangan. O'rnatganlar aziz yurtdoshlar. Akfrodatlar, bu yerda aristollarning 80'lik Ariston. Rakoynanın kir maşin toşyalarım bak. Mesela her bir nesnesine itibar kılıp tanıma şaraitlerine yaratıp kuttular aziz yurttaşlar. Birimiz aşkhanamız. Aşkhanamız ihçamlı gireken. Rezmi Nina
4 yarım nəzmirlə də bax, eninə 270-lə bax, hürmətlə bax, 260-270-lə. Bir də qaz toşkələrə gət tutdu, nəyək. Moike üçün, Rakayna üçün, istu soxsu, kalinzəsi toşkələr, fartıqları, klıngan, akvaralyatılların bax, hürmətlə bağışlar. Bir anə isə bağ qısmına çıxadan eşkimiz, plastikramlarından, nəyək. Balastinlər qoyulan, stupinkədən, dəvələk ki, bağımızdan 12 metrlə kətdə kiçikinə məhz polinli tapcan qoyub dəmalab oturadan mesalaram bax. Meyvə çəkilə və əkədən mesalaram. Ana indi ikinci qovat bilən danışıb ötəmiz. Xürmətlə maşallah, mesazı zor deyik ki, əcaib mesada. Marşrutda bir yandan 13, 28, bir yandan nəsə 14-la 18 marşrutu 104 havucayımızdan. Narkologiyaya yakın. İki qovatlı. Təyyar xaolu cayxırmədən olacaq. İkinci qalada çıqqanda inə kətdə xoğlu 13 metrlik 3.5-a 13 metr. Bir anda xal alsanız, bir edən bir xana alsanızlaram boladı. Züqtaşlı 3 xana oladı. Bir də azı 2 xana var, bir xoğl. Kim bir anda yazıqı əyvançası, bir anda sanuziyyəl. İkinci qalada sanuziyyələ. Yenimizəm kişkin əməz, xürmədən olacaq. Bir anda bir qalada yıqılsanızlaram, bir anda bir kətdə xoğlu qaladı şunlara. Ayaq tiyələri yağaç, pol, qılıngan, polini, prinsla, divalla, aboy, patologla, gipsa qadın bilən qaplangan, lüstralla asılıqan, akvaradatla iki yerdə qoyqalla izləyətdaşlar. Bir anda balkonuna gözətib ödəməz, bir anda kişinə balkonu bayınən, balasinyala qoyulğan, işlər plastikalarından, bir anda zağıl qısmı, ayanda isə spalinəsi xırmadamışlar. İşlərimizə məcəbi işlərdən, lan işlərəm qoyulğan. Birimiz 3.36-70 əzmiyyədə divallı aboy, patologla isə xürmətli abunəçilər, gipsəkardım bilən qaplangan, lüstralarımı asılqan, cayımız akuratni doğru girib yaşayan nərsə. Yenə akurat yazılaram bax, razı etkilərəm qoyulqan xürmətli abunəçilər, əcayib ondan. Zalımızam ki, şiyəməz, başda 7 metr, 6.70. Yanımızda isə sanuziyyəli, ikinci qavatdəyi. İşləri plastikramlarından, sanoziyonla minək ayaq tiyələri kafir, divallarım, patologiyası kafir, patologiyalı plastik, qalagirlə qoyuluqa xürmətlə başlaq. O anlara minək ixçamlısında qoyulqan unitazlarım akurat deyək. Bir anda isə spalini. 3.30-da 3.5 rəzmiyyədə divallarımda aboya minək əcaib moşi aboylədən xürmətlə başlaq. Bulma işi yeməz. Gənizlə qısılqan, lüstralı asılqan, aynalara plastikalarına, akvaradiyatlılara bax, ayaq tiyləri yağac pol. Bir anda ilə yazıqı əyvan çəzi xürmətlə bağışıla. Ayaq tiylərimiz də şişə bolqan. İçinimiz 7.5 metr bax, xürmətlə bağışıla. Yəni, nəmin 3 metr, 7.5 metr bax, paxsala belə hesablasa 8 metrə salınqan cayımız. Yəni, balasinlara. Onlatırqan, patologla, plastik, naviyyəslə bolqan, rəştilini, baxını bir edə qoyqan əkərlər, züqtaşlar. Xürmətlə bağışlar və züqtaşlar, avlacayımız cəlləşkəyini istətib ödədən bulsaq. Sputnik tərəfdə, narkologiya yanda, öpkəbanisa, narkologiya yanda, 2 qavadlı, 210 qavadat mədədə cəlləşkən avlacay. Narkını yaradan bulsaq, narkını ekranda, video davamında yazıb qaldıramız, züqtaşlar. Videonu doluq görüb, telefon qılsanızla həkkəli gözətəmiz, bir malın üstündə gəlişib alıverizlə. Mülkiyyəsini yanına alıb gələmiz, priyama yüzü bilən gəlişəsiz təz yurtdaşla. Cayımız təyyar, gəlib yaşayıdan. Əgər videomuz əqadan olsa, like basıq qılsanızla, videomuz genirək talxarış üçün, alıcılar yetib barış üçün. Sizlərə yəngi videolarını təqdim qalabiliriz, həmməyə sağlı, salamətlik dilimiz. Ki, yəngi roligimizdə görüşüncə, xayirləb qalamızsın.